ağır qəzanın fəsadları. Ayağını bütün şey yığıb, dəmirdən yığıblar. Həyat uğrunda mübarizə. Biraz ayaqda durum ki, evladıma görə. Aidəyə kimlər kömək edəcək? Həm baş ağrıları var, həm saç dökülməsi var. 8 mm olan düyünlər aşkar elədi. Həm miyomalar ölçü olaraq böyümürlər. Göz qapaqlarının sallanması nəzərə çarpır. Ağız ətrafı dolğusu olunmalıdır. Qaşları biraz çox problemlidir. İkinci həyat, 15 fevral, saat 16:10-da ATV-də. Sponsorlar: Nərgiz Klinikası və estetik cərrah doktor Səkinə Xudiyeva.